qonaq getdi, getdiyi evdən oğurluq etdi. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qohumunun evindən pul və qızıl ziynət əşyaları uğurlayan rayon sakini saxlanılıb. Astara rayon sakini ağayı polisə müraciət edərək evindən 10.000 manat pulun və 1160 manat dəyərində qızıl ziynət əşyalarının uğurlandığını bildirib. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarda onun zərər çəkmişin qohumu rayonun Ərçivan qəsəbə sakini Əliyev olduğu müəyyən edilib. Oğurlanmış pul və qızıl ziynət əşyaları ondan aşkar edilərək maddi sübut kimi götürülüb.